Son günlər ölkədə baş verən, daha doğrusu Gəncədə törədilən terror hadisəsi ilə bağlı öz düşüncələrimi, fikirlərimi sizinlə bölüşmək, paylaşmaq istəyirəm. Məlumdur ki, ölkə başçısı tərəfindən təyin olunan Gəncənin icra başçısı Elmar Vəliyev faktik olaraq terrora məruz qaldı və vuruldu. Bu günlərimdə xəstəxanada sağalmasını inşallah gözləyir. Mən faktik olaraq bu şəxslə bağlı fərqli nüansları danışmaq istəmirəm. Sadəcə mənim bildiyim odur ki, mən bu şəxsi bəli, yaxından tanıyıram. Gəncəyə icra başçısı olandan sonra da heç bir zaman, heç bir şəkildə ünsiyyət qurmamışam. Yəni, çünki insanlar tərəfindən yanlış anlaşılır deyə. Amma, məsələn, elə vaxtlar olub ki, bəzən bir yaxın, ortaq insanın, tanıdığımız insanın yas məclisində də bərabər oturmuşuq, birlikdə yemək də yemişik, birlikdə söhbətlərimiz də olub və mənim tanıdığım bu şəxs, məsələn, bu günlərim hər nə qədər dinin əleyhində tanıdılsa da, bu şəxs dinin əleyhində deyil, mövhumatın əleyhində idi, xurafatın əleyhində idi. Və bunun din kimi gördüyü məsələlər, təsəvvür eləyin, rayonun bir axundu gətirib onun cibinə, əgər dua yazdırıb qoyursa ki, iclasda yaxşı danışacaqsan və yaxud da nə, bu buna gülürsə, yəni bu dinə qarşı gülüş deyil ki, bu həmin şəxsin din adına elədiyi mövhumata qarşı gülüşü idi, xurafata qarşı gülüşü idi. Məsələn, bu günlərim həmin şəxsin, bəlkə də bir çoxlarınız bilməz, Ramazan ayında iftarları o heç, artıq Gəncədə olan insanlar bunları bilirlər, amma faktik olaraq özünün, məsələn, oruç tutduğunu bir çoxları bilməz. Faktik olaraq, ölkə başçının təyin elədiyi bir məmura qarşı, bəyənsən də, bəyənməsən də, bir təxribat törədildi, terror törədildi və bu terror bu günlərim təəssüflər olsun ki, dinlə əlaqələndirilir. Baxın, bu insanlar düşünürlər ki, həmin hər hansısa bir məmura qarşı edilən hər hansısa bir cinayət bu dinin lehinədir. Xeyr, əksinə, Allah Quranda bizə nə deyir? Maidə surəsində bildirir ki, bir insanı öldürmək bütün bəşəri öldürmək kimidir. Bir insanı xilas eləmək isə bütün bəşəri xilas eləmək kimidir. Yəni, bu günlərin bir insan din adı altında bunu həyata keçirərsə, həmin insanın övladları, həmin insanın nəsli, qohumları, əqrabaları, yaxınları və yaxud da digər dostları, tanışları məsələyə necə münasibət bəsləyəcəklər? Din məsələsində bir mənalı şəkildə dinin sülh dini, əminamanlıq dini olduğuna inanacaqlarmı? Yoxsa həqiqətən bu dinin bu günlərin cəmiyyətimizə haşa terror kimi əsdirdiyini fikrinə gələcəklər? Məsələn, dinin özünün adı İslam olan bir dinin, sülh əminəmanlıq olan bir dini, əgər bir insan, orada yaşayan insan məcbur qalıb mühafizəçi ilə gəzirsə, bu nə deməkdir? Yəni, bu din anlayışı insanlara əminəmanlıq təqdim eləyə bilərmi? Bu din anlayışı insanlarda güvən yarada bilərmi? Allah inananlarla bağlı Quranda hansı ifadəni işlədir? Mümin sözünü işlədir. Mümin inanan demək deyil tək. Eyni zamanda güvənilən insan deməkdir, güvən verən insan deməkdir. Əgər biz bu günlərim bunu bacarmırıqsa, demək ki, problem dinin özündə deyil, biz müsəlmanların özündədir. Baxın, məsələ o qədər radikallaşır ki, bu günlərim bir çox insanlar, mən bunu dəfələrlə demişəm, müəyyən qurumlarda da dilə gətirmişəm, strateji araşdırmalar mərkəzində də qeyd eləmişəm. Yəni, bununla bağlı dövlətin həqiqətən çox gözəl bir planı, proqramı olmalıdır. Bu günlərim təsəvvür eləyin ki, gedib hər hansı bir yerdə oturub, radikallığa qarşı çıxış eləməklə radikallığın qarşısı alınmır. Bu günlərim gedib hər hansısa bir tədbir keçirməklə və yaxud da hər hansısa bir kitab həyata keçirməklə yazmaqla bunun qarşısını almaq mümkün deyil. Ona görə də birinci növbədə nə etmək lazımdır? Həmin o insanların özlərinin din kimi bildikləri anlayışların doğru olmadığını, onların inandıqları əsərlərlə, kitablarla sübut eləmək lazımdır. Onların özləri ilə birbaşa ünsiyyət quraraq bunları həll eləmək lazımdır. Onların dilə gətirdikləri yanlışın Quranın özündən götürərək yanlış olduğunu göstərmək lazımdır. Yəni, bu günlərim, əgər siz qəbul eləmirsinizsə, etiraz eləyirsinizsə, düşüncəniz fərqlidirsə, bunun sivil qaydaları var. Məsələn, bu günlərim məhkəməyə müraciət eləyə bilərsiniz. Bu günlərim həmin o məsələlərlə bağlı siz də deyək ki, hər hansısa bir formada öz etirazınızı fərqli bir şəkildə eləyə bilərsiniz. Bunu eləməklə nə qazanılır? Baxın, dünənlərim Gəncədə baş verən hadisə. Gəncədə baş verən hadisə nəticəsində iki polisimizin şəhid olması, öldürülməsi, qətlə yetirilməsi bu günlərim İslam adına bir müsbət imicdir, yoxsa mənfi imic? Təsəvvür eləyin, bu məsələ ilə bağlı həmin o polislərin övladları, yaxınları, qohumları, tanışları və yaxud da onun nəsli sizin din kimi anlayışınıza etiraz etməyəcəkmi?
Yəni bu günləri məsələn təhqir eləyirlər, söyüş söyürlər, bu cür hərəkətlər eləyirlər. Sizin inandığınız din anlayışında bu mu var? Allah belə mi əmr eləyir? Məsələn cihad anlayışını belə biz yanlış anlamışıq. Yəni bu günləri Allahu Əkbər sözünü o qədər ucuzlaşdırıb, cılızlaşdırmışıq ki, insanlar Allahu Əkbər sözündən Avropada qorxurlar. Siz bu ifadəni artıq işlədə bilmirsiniz, hər yerdə ayqıranmırsınız. Ona görə də bu məsələlərə bir mənalı şəkildə yanaşmaq lazım deyil. Bu faktik olaraq müəyyən qrupların kənardan olan müdaxilələrin nəticəsindən baş vermiş hadisədir. Bu günlərim onların saytları Azərbaycanda fəaliyyət göstərir. Bu günlərim onların sosial media vasitəsilə qruplaşaraq insanlara qarşı təxribatlar törətmələri artıq məlumdur. Baxın, qeyd olunur ki, bir insan niyə mühafizəçi ilə gəzir? Mən sadə bir vətəndaşam. Bununla bağlı, məsələn, bir çoxlarınızın xəbəri yoxdur. Müəyyən dövlət strukturları, tək mənimlə deyil, bir neçə nəfərlə bağlı, belə bir təhdidlərin olması ilə bağlı, bizi kənardan bu məsələlərdə müşahidə eləməyə çalışırdılar. Niyə? Çünki sabahlarım ölkə vətəndaşına qarşı törədilən bir təxribat fərqli şəkillərdə insanlara təqdim edilib, xaos yaradıla bilər. Bunun qarşısını almaq üçün çalışır dövlətdə. Yəni dövlət nədir? Dövlət biz insanlardan ibarət olan böyük bir qurumdur. Biz özümüzün seçib gətirdiyimiz, bizi idarə olunması üçün istədiklərimizdir. Yəni hər bir bölgənin də özünün idarə etmə mexanizmi var. İdarə olunanlar əksər hallarda idarə edənləri sevməzlər. Bu dünyanın bir çox yerlərində belədir. Ona görə də bu məsələlərə bir tərəfli yanaşmamaq lazımdır. Baxın, mən sizə bir məsələni də qeyd edeyim. Bu günləri əgər Azərbaycandakı hər hansısa bir dindar ölkədə yaşayan başqa bir dindarı və yaxud da rəhbəri özü üçün nümunə götürmürsə, özü üçün həmin onun sözünü dini anlayış olaraq qəbul eləmirsə, bunun ən başlıca problemi ölkədə dinlə bağlı fəaliyyət göstərən qurumların fəaliyyətsizliyidir, yaratmazlığıdır. Onların bu günlərim insanlara sadəcə olaraq nəzir qutuları ilə baxmalarıdır. Bu günlərim insanların hansısa ziyarətgah adı altında təşkil edilən yerlərə gəlib ora pul atmalarıdır. Hansısa günlərdə insanların özlərini döymələrinə imkan yaratmalarıdır. Baxın, əgər bir insan həqiqətən özünə zərər verməyi bacarırsa, o insan başqasına zərər verməyi çox onun üçün sadələşir. Ona görə bunlar diqqət çəkilməli məsələlərdir.